Teşekkür ederim Savaş Bey. Dünenden beri burada geçen meclisler Savaş Bey. Onu gösterir ki bu meclisler Turan'ın ayak sesleridir. Artık Turan'ın ətri gəlir. İnşallah ki Asket bu sahədə öz işini uğurla başlayıb və uzaq hədəflərə götürəcək. Burada neçə gündə həmişə Kərkük, Təbriz, Qarabağ deyilir. Mən bugün ayrı şehir deyildim. Ancaq bugün bu mövzu o qədər təkrarlandı ki, bilirsiniz, Qarabağ 26 ildir işğaldadır, erməni tapdağı altındadır. Qarabağın mərkəzi Şuşa şəhəri Azərbaycanın birincisi idi. 26 ildir ki biz Şuşaya gedə bilmirik, əsirlikdədir. Ona görə Şuşanın gözləri yollarda qalıb adlı bir şehrimizi sizə təqdim edəcəm. Bu gecə yuxuma girmişdi Şuşa, qara bir örpəyi çalmışdı başa. Gördüm minarələr ağlayır qoşa, həsrətdən niskildən solub saralıb. Şuşanın gözləri yollarda qalıb. Sızlayırdı xanəminin ruhu, ucalıb göylərə bülbülün ahı. Nalə çəkdi Cabbar muğamın şahı, imarətlər külə dönüb qaralıb. Şuşanın gözləri yollarda qalıb. Getdim səcdəsinə molla pənahın, sildim natavanın qanlı göz yaşın. Nəvvat məzarından qaldırıb başın, hayqırdı bəs ellər arada qalıb. Şuşanın gözləri yollarda qalıb. Dolandım qalanın dörd bir başına, üzümü gözümü sürtdüm daşına. Qalxdım şiş qayanın düzey qaşına, istirab içində daşlar qocalıb. Şuşanın gözləri yollarda qalıb. Yad əllərdə nələr gəlib başına, ağ gəlibdi gözlərinə qaşına. Xarı bülbül dönüb məzar daşına, fəryadı dünyanı başına alıb. Şuşanın gözləri yollarda qalıb. Cıdır düzü heç üzümə baxmadı, meydan bulaq lal dayandı axmadı. Bulut doldu amma gözün sıxmadı, top xananın qol qanadı qırılıb. Şuşanın gözləri yollarda qalıb. Viran qalıb dağlar illərə həsrət, şikəstə oxuyan dillərə həsrət. Çəməndə çiçəklər əllərə həsrət, döngələri dolayları dərd alıb. Şuşanın gözləri yollarda qalıb. Fələk nə başa yarışlarım varmış, ayrılıq ölümdən betər olarmış. Yolun da gözləri yolda qalarmış, qəhrindən gözləri dolub boşalıb. Yolların gözləri yollarda qalıb, Şuşanın gözləri yollarda qalıb. Daşıb tükəlibdir şöhrətin səbri, qalxsın millətimin igidi əri. Ey əskər yağıya göstər günəri, vətənin ümidi tək sənə qalıb. Şuşanın gözləri yollarda qalıb, yolların gözləri yollarda qalıb. Şuşanın gözləri yollarda qalıb. İnşallah ki biz Qarabağımızı azad edəcəyik. Kərkükümüzü Türk olaraq saxlayacaq. Nə mutlu Türkəm deyəm. Teşekkürler.